فخرج منها خائفا يترقب قال ربي نجني من القوم الظالمين صدق الله العلي العظيم. Huzurunuzda oxuduğum ayə-i kərimə Qurani Kərimin Qəsəs surəsinin 21-ci ayəsidir. O ayədir ki, İmam Hüseyn ağa Mədinədən çıxarkən bu ayəni oxudu. Sözü gedən ayə Musanın Misri tərk elədiyi an barəsində mütəala Allahın dediyi sözdür. Allah buyurur, fəxərəcə minha xaifən yətərəqqəb. Ondakı Musa, o qəbdi insanı, Fironiyanın tərəfdarı olan insanı, Bəni İsraildən olan bir insanla münaqişə zamanı ki, o Bəni İsraildən olan insana zülm elədiyi surətdə Musa məsələyə müdaxilə elədi və onu vurdu və Musanın onu vurmağı ilə o düşüb öldü. Bunun ölüm xəbəri saraya çatdı. Saraya xəbər çatandan sonra Musanın haqqında fərman verildi ki, Musa öldürülsün. Qurani Kərim deyir, bir nəfər gəldi Musaya xəbər verdi. O insan Musaya onun haqqında qərar qəbul olunduğu və ölümə məhkum olduğun dedi. Və təbii ki, Allahın əmri ilə Musa cavan oğlan idi onda. 14 yaşı var idi. Musa Misri tərk eləməli oldu. Allah Musanın o Misri tərk eləmək halın Qəsəs surəsinin 21-ci ayəsində belə nəql edir. Fəxərəcə minha xaifən yətərəqqə. Musa oradan xaric oldu. Bir surətdə ki, hər an, hər bir xoşa gəlməz hadisənin baş verəcəyinin nicaranlığı ilə oradan xaric oldu. Musa oradan xaric oldu. Hər an xoşa gəlməz bir hadisənin baş verəcəyi ilə nicaran surətdə oradan xaric oldu. Qalə Rəbbi nəcini minəl qovmi zalim. Dedi mənim Rəbbim, məni zalim qovmdan necat ver. Ərz elədim huzuruza. Onda ki, İmam Hüseyin ağa getdi Peyğəmbərlə xudafisləşdi. Əhl-i beyti ilə bahəm gəldi mində atına. Atına hərəkət verəndə gördülər ağa bayən oxudu. Fəxərəcə minha xaifən yətərəqqəb. Oradan xaric oldu bir surətdə ki, hər an xoşa gəlməz, hər bir hadisənin olacağına nicəran idi. İmam Hüseyin ağa tərk elədi Mədinəni. Mədinəni tərk elədiyi gün Rəcəb ayının 28-ci idi. Gecə ilə ağa oradan hərəkət elədi. Hərəkəti Məkkəyə tərəf oldu. Bu hərəkətinin adına tarixin təhlillərində dostlar bir ad qoyub, düşmənlər başqa ad. Dostlar Hüseyn İbni Əlinin yolun, qiyamın, xurucun, hərəkətin, Allahla olan beyətinin üstündə sadiq qalması kimi məna eləyib. Düşmənlər bu cür məna eləyib ki, Hüseyn İbni Əli dinc qalmadı, oturmadı Mədinədə, hərəkət elədi. Onlara deyəndə ki, bəs siz ancaq elə bu hadisənin Hüseyn tərəfini görürsünüz, bəs Hüseynə olanları nə kimi məna eləyirsiniz? Deyirlər, yox, Hüseyn əgər orada qalsaydı, Yezid əgər İmam Hüseyni öldürsəydi də, dayca İmam Hüseyn daha artıq məzlum kimi görünərdi. Görürsən, bunların İmam Hüseynə baxışlarında İmam Hüseyni bir dənə məzlum cənazə kimi görmək istəyirlər. Bir məzlum cənazə kimi görmək istəyirlər, bundan artıq yox. Amma İmam Hüseyni biz necə görmüşük? İmam Hüseynin olduğu kimi. İmam Hüseyin istəmirdi. Ortada bir dənə, dəymə mənə, dəyməyim sənə, birdən dəysün mənə, məni öldürsün. Hamı görsün ki, məni öldürdülər məzlumcasına. Arada bir göz yaşı döksünlər. Bəzi səthi düşüncələr ki, indi də hətta Kərbəladan var. Yox. İmam Hüseyin ağa, onlar ondan beyət istədi. İmam Hüseyin ağa beyət eləmədi. İndi birdən onlar onun davamını tutmasaydılar, İmam Hüseyin ağa sakit oturacaqdı, yenə İmam Hüseyin ağa sakit oturmayacaqdı. Çünki İmam Hüseyin ağa Allahla bir beyət eləmişdi ki, o beyətindən dönə bilməzdi.
Hüseyn ibn Əli görə bilməzdi ki, müsəlmanlar kütləvi surətdə uçuruma gedir. Din mədarından çıxıb, Allah məhvərliyi bitir. Bir dənə şərabxor özü, dədəsi də şərabxor idi, özü də şərabxor idi. Gəlib müsəlmanlara səvar olub. Hüseyn ibn Əli gördü, Mədinədə xalqa dediyin deyil. İndi təbliğin daha da geniş surətdə müsəlmanların qulağına çatdırmalıdır. Odur Rəcəb ayının 28-i gecə yarısı hərəkət elədi Məkkəyə tərəf. 5 gün oradan Məkkəyə gəlib çatması zaman apardı. Şəban ayının 3-ü öz doğum günü daxil oldu Məkkəyə. 60-cı il Şəban ayının 3-ü İmam Hüseyn ağa öz doğum günü daxil oldu Məkkəyə. Məkkəyə daxil olandan Məkkəni tərk elədiyi günə cəcəm bir gün aram tapmadı orada. Ona qədər müddət oldu. O da düz 4 ay müddət oldu. 4 ay İmam Hüseyn ağa tamam şəhamətlə insanlara sözünü dedi. 4 ay gecəli, gündüzlü fəaliyyət elədi, Yezid və Yezid dudumanın ifşa elədi. O 4 ayın bir anın İmam Hüseyn ağa rahat qalmayıb. Birdən bəzi düşmənlər ki, eşidərsiniz, deyirlər, küfəlilər İmam Hüseyni dəvət elədilər. İmam Hüseyn küfəlləri allandı, getdi, şəhid oldu. Bunlar tarixin böhtanlarıdır. Bunlar tarixdə yaşayan napaçların böhtanlarıdır. Küfəlilər İmam Hüseyn ağanı dəvət elədi. Bu dəvətnaməni küfəlilər hara göndərmişdilər? Küfəlilər Məkkəyə İmam Hüseynə dəvətnamə göndərmişdilər, Mədiniyə göndərməmişdilər. Məkkədə İmam Hüseyn ağa mövqeyini ortalığa qoyub bu dudumanı ifşa edəndən sonra küfəlləri eşidib qeyrətə gəlib ona məktub yazmışdı. Və hətta küfədən gələn məktub ki, bəzən bəzi din düşmənləri deyir ki, küfəllər İmam Hüseyni öldürüblər üçün mən bilirəm cavanlara belə virtual aləmdə, internetdə bu cür sözlər düşmən tərəfindən çox şübhə olunur. Deyirlər, küfəllər dəvət elədi, küfəllər də şiələrin mərkəzi idi. Şiələr çağırdı orada İmam Hüseyni öldürdü, heç Ali Yezidin xəbəri yoxdur. Bu söz yalandır. Küfə Əhl-i Beytin evi olub. Əhl-i Beytin ən sadiq adamları küfədə olublar. Bu hər ağzına gələni kim ağzına açır, küfəllər bir vəfa, küfəllər bir vəfa. Küfədə bir vəfa olub, amma küfəllər hamısı bir vəfa olmayıb. Küfə Əhl-i Beytin evi olub, Əmir Əl-Mümininin ən sadiq adamları küfədən çıxıb. Düz. Küfədən gələn bəzi məktubların da elə arxasında Ali Üməyyənin rolu var idi. Onların orada bəzi öyrədilmiş adamları, yəni istəyirəm deyə məcər İmam Hüseynin qətlində küfəllərin çoxluğu görünürsə, o küfəllər o həqiqi şiələr dör idi. Həqiqi şiələrin əvvəla təzik altında çoxu məhv olunmuşdu. İkincisi, İmam Hüseynin gəlişindən qabaq kütləvi həbslər başladı küfədə. Nə qədər İmam Hüseynə yardım olacaq adamları ehtimal verdirdilər, tökdülər zindanlara. Və şiələrin mötəbər rəhbərliklərin İmam Hüseynə qovura hərəkət eləyənə qədər başını üzdülər küfədə. O cür dör idi. Küfə doğrudan ən uyğun yer idi. Amma bu yerlərin içində müqayisəli marşrutda küfənin önəmi var idi. Məkkədə. İmam Hüseyn ağa Məkkəni seçdi təbliğatı üçün. O 4 ayın içində hər tərəfdən Allah evinin ziyarətinə gələnlərə İmam Hüseyn ağa söz danışırdı. Hacılar həccin əməlinə başlamamış İmam Hüseyn ağa onlara yol göstərirdi. Özü də hacılarla həmrah. Amma bir gün oldu, baxdı o adamlara. Gördü bunlar dinin dünyaya satan adamlardır. Dinin dünyaya satan adamlar bilirsiniz nə idi? Zilhəccə ayının 8-i bütün hacılar sabah Ərəfədə bir su gündə qurban kəsib hacı olacaqlar. İbrahimin ayinin peyğəmbərin dininə əməl eləyəcəklər. Ondan 2 gün qabaq Zilhəccənin 8-i İmam Hüseyn təntənəli surətdə oranı tərk elədi.
Bilirsiniz istədi nə desin onlara. İstədi desin, siz əgər gəlibsiz İbrahim ayinin yerinə yetirəsiz, bu evin başına dolanasız, gedəsiz qurban kəsib hacı olasız, yolu budur. İbrahim bütün əleyhinə qiyam elədi. İbrahim Nəmrudla döyüşdü, həqqi bərqərar elədi, bu evin ətrafına döyüşdü, qurbanlığını aparıb təqdim elədi. Siz nə qayırırsınız? Siz nə qayırırsınız? Əgər siz həqiqi İbrahimin mənasiki hədsə yerinə yetirmək istəməsiniz ki, Allah düşmənlərinə qarşı qiyamdır. Bunu eləməsiniz, o Kəbənin başına fırlanmağı ilə bütxananın başına fırlanmağın bir fərqi yoxdur. Əgər siz həqiqi qurbanlarınızı həqiqi minaya aparmasınız, o minada kəsdiyiz qoyunların heç bir əhmiyyəti yoxdur. Onda ki, İmam Hüseyin ağa həddi tərk elirdi, hamı gözü bərələ qaldı. Hamı baxırdı. Hamı da sual verdi, hamı da cavabını verdi. Amma Hüseyin İbni Əliyə qoşulanlar çox az oldu. İmam Hüseyin ağa və Əhl-i Beyt məzlumiyyətinin daima bir dənə nişanəsi olub. Bütün peyğəmbərlər bu cür olub. Baxın, indiyə qədər nə qədər peyğəmbər dünyaya gəlib, birdən bir gün soruşsuz, axı insanlar bəzən pisləri öldürürlər, pislə yaşamaq istəmirlər, pislə şərik olmaq istəmirlər, pislə qonşu olmaq istəmirlər, pislə dost olmaq istəmirlər, pisdən uzaq qalmaq istəyirlər. Baxın, tarixdə peyğəmbərləri öldürüblər, olmuyorlar pis imişlər, bunlar ondan uzaqlaşmaq istəyirmişlər. Yox. Peyğəmbərləri yaxşılıqları istəyənlər öldürməyiblər. Peyğəmbərləri pislər öldürüblər, amma bir şeyin sayəsində. O şey nədir? O da bu olub ki, yaxşılar, bu yaxşıların qorunması üçün o pislərin qabağında durmayıblar. Bir dənə problem bu olub. İkinci problem olmayıb. Haçan bir zalim istəyib bir dənə peyğəmbəri günün gün ortacağı başın kəsə, gəlib elə bu işi də həyata keçirdib. Amma cəmiyyət onun qabağında dayanmıb. O peyğəmbərlərin məzlumiyyətləri bunda olub. Quran-ı Kərim deyir ki, peyğəmbərlər göndərdik, təkzib elədiyinizi təkzib elədiniz, öldürdüyünüzü öldürdünüz. Bu rahatlığı nədir oradan? Bu peyğəmbərlər yaxşı dost idi, yaxşı şəriki idi, yaxşı insan idi, yaxşı qonşu idi, yaxşı ata idi. Və nədən? Səbəbi budur, bu yaxşılıqları yaxşı bilə-bilə öldürüblər, pis bilməyiblər. İmam Hüseyni də öldürənlər bu cür idi. Odur, o ki, Allah Quran-ı Kərimdə, bunu da deyim, sözümü bitirirəm. Quran-ı Kərimdə Salih Peyğəmbərin naqəsindən danışır, dəvəsindən. Nə danışır? Allah deyir ki, Salihə möcüzə olaraq bir dənə dəvə verdi. Səbəbi də bu oldu. Onlar dedilər, Salih, bizə möcüzə göstər. Dedi, neyini? Fikirləşdilər buna elə bir şey deyə ki, olan bir şey olmasın. Dedilər, bax, bu dağın içindən bir dənə dəvə çıxardı. Dağın içindən dəvə çıxardı. Nədir? Allah deyib yox. Əgər bununla düzələrsə, şey yox. Dağ yarıldı içindən bir dənə dəvə çıxdı. Ondan sonra hamı qalıb məətəl, neynəsünlər. Bu söz yayılır, o deyir, elə şey olar, durur gəlir bu dəviyə baxır. Bu deyir, elə şey olar, hamı gəlir, gündə gəlirlər bu dəvənin tamaşasına. Bu yandan da o adamlar ki, elə bu dəvəni tələb eləmişdilər, o bunların önündə olanlar, bunlar dedilər, yox, bu dəvə bizə bir nişanədir, bir Salihin dəlilidir, subutudur bunu aradan götürək. Razılaşdılar, Allah da qərar vermişdi ki, bu əmanətdir, üç gün sizin dəvələr su içəcək, üç gün bu içəcək, nəsə, onlarla işim yoxdur. Bir gün neçə nəfər gəldi bu insanların içindən. Gəldi o dəvəni öldürdü. Düz. Ondan sonra Allah tamam bu cəmiyyəti bəlaya düçar elədi, məhv olub getdilər. Dalıca da Allah danışanda dedi ki, o dəvəni onlar öldürdülər. Dəvəni öldürmüşdü. Bir nəfər. Danışdılar, söz qoydular, bir nəfər getdi, o dəvəni öldürdü. Allah o dəvənin ölümünü danışanda, o məhv elədiyi cəmiyyətin haqqında deyir, deyir, onlar o dəvəni öldürdülər, biz də onları dağıtdı, o getdilir. Niyə? Niyə Allah bir nəfərin şərrin, cürmün, həm hamısını ondan öldürdü,
Hamısını ona görə məhv elədi, danışanda da deyir, öldürdülər. Cavabı budur, Allah qınadı o cəmiyyəti ki, o cəmiyyət dəvə qədərində ilahi nişanə hesablanan bir varlığı öldürdülər və onun ölümündə bütün kütləni Allah mücrim və cinayətkar kimi rəsmiyyətə tanıdı. Baxın, İmam Hüseyin ağa olsun, peyğəmbərlər olsun və tarixin bu gününə qədər həqqin tərəfində olan hər bir insanın həqqin tərəfində olan yaxşılığın tərəfindədir. Bu yaşadılmalıdır, bu qorunmalıdır. Və nədən öldürülür? Keçmişində də, indisində də. Cavabı budur. Cəmiyyətin süslüyü, cəmiyyətin nöqsanları, cəmiyyətin yaşam istəyi, yaşam həvəsi daima həqqin müdafiəsində olmayıb, həqqin qətlinə gətirib, çıxarıb və bu gündə çıxarmaqdadır. Allahın verirəm əzəmətinə, izzətinə. Allahın verirəm Quranın hörmətinə. Bizə Hüseyn amarlarının yardımcısı olmaqlığa tövfiq versin. İmam Zaman ağanın zuhurunda təcil eləsin. Ona layiq olmayan ibadətlərimizi qəbul eləsin. Ölənlərimizi qəriqi rəhməti qərar eləsin. Xudaya sənə and verirəm əzəmət və izzət və böyüklüyü və həqqə. Həqqə görə, həqiqətə görə, dinə görə, icaba görə, Qurana görə, həbsdə olan din qardaşlarımızı tezliyindən azad elə. Xudaya bu millətə layiq olduğu həyat tərzi nəsib elə. Xudaya sənə and verirəm əzəmət və izzət və İslam əraziləri, müsəlman torpaqları, o cümlədən Qarabağ doğma Azərbaycanımıza qaytarmaqla dünya müsəlmanlarının qəlbini şad elə. Xudaya sənə and verirəm izzət və əzəmət və Xudaya bu işi daiş, ən-nüsrə, əl-qaidə, təkfirçilər, bunlar ki, müsəlmanlara zülm eləyirlər, İslamın da xaricdə simasını ləkəliyirlər, daxildə İslam oğulları aradan aparırlar, özün bunları məhv nabud edir. Xudaya, sən and verirəm əzəmət və izzət və Xudaya, İslam yolunda, Quran yolunda, din yolunda, Həzrəti Zeynəbin, Hüseyn İbni Əlinin, hərəmlərinin qorunması yolunda şəhid olan İslam oğulların Hüseyn İbni Əli ilə məşğur elə.